Hamınızı xoş gördük. Bizim gözəl evimizin təqdimatındayıq inşallah. Bu günlər Binə qəsəbəsində sizlərə asfalt yolda suyu, qazı, işığı, bütün kommunalləri, hər bir şey olan mükəmməl həyət evimizin çəkilişinə gəlmişik. Asfalt yolla evin arasındakı olan məsafə rovno hardasa 20-30 metr məsafədir dostlar. Gəlin bura, mən faktiki xoşlayıram. Yəni elə belə şeyləri xoşlamıram. Bu sözlər mən. Deməli dostlar, bu nədir? Suyun sayğacı. Bəli. Bu nədir? Qazın sayğacı. Bəli. Düzdürmü dostlar? Bəli. Bu nədir? İşığın sayğacı. Bəli. Fakt var. Su. Deməli bu evin qazı, işığı, suyu hər şəraiti var. Gəlin bura, inşallah keçirik evin içinə. Keçməmişdən əvvəl bizim bu əziyyətimizi yerə vurmamağınız üçün, puç eləməməyiniz üçün nə deyirəm həmişə? Kanalımızı bir dənə like eləyək. Like eləyin, abunə olun. Olaq, dəstək olaq. Bəli. Əziz dəyərli YouTube Rasim kanalımızın Əliyev, Sultanov təşəkkür edirəm. izləyicilərə. Başına ürək göndərdim. Gedirik inşallah öpürəm. Gedirik inşallah evimizin içini sizlərə göstərək. Həyətini və sonra da içini. Həyəti qəşəng, geniş, iri həyətdir. Gördüyünüz kimi. Aha. Rahat bir formada iki dənə maşını belə ləp-ləp salmaq olur. Yəni ləp-ləp iki dənə maşını. Ləq-ləq olmasa olmur. Yox, ləp-ləp. Aha. Sürgüt girir ha maşının özü bura. Plus, həyətimizdə bizim nəyimiz var? Belə söhbətimiz dostlar. Olmazsa olmazındır. Oturacan indi sən. Yox, təkərləri boşdur partlayır. Mən də gedə məsləhət verir, oturma. Hə, məsləhət deyəli. Çünki o yaş getdi daha. Kombimiz var dostlar. Bura baxın. Kombi. Bəli. Kombimiz də var. Qaz sayğacı, işıq sayğacı işləkdir kombi hal-hazırda. Su bakı var. Suyumuz olmağına baxmayaraqdan. Yəni hər şey öz qaydasındadır. Həyətin işıqlandırılması. Bir dənə projektora baxın hələ. Ləq. Gördünüz? Qəşəng. Yəni hamısı qaydasında. Keçir evimizin içinə. Ev iki qaydada satılır. 68 minə əşyasız, Aha. 75 minə full əşya ilə. Çox qəşəng. Heç nəyə əl dəymir. Möhtəşəm. Hər şeydə sifət təzədir. Gəlin bura. Qəşəng kafe metraj vurulub pilləkəninə, kürsüsünə. Gördüyünüz kimi. Ev elə bir ki, belə qəşəng bir dizaynı var. Bir dənə qapılarını örtüm evin. Zəhmət olmasa. Evin qapılarını örtüyüm. Qoy gələndə hələ görməsinlər. Baxın. Canlıya dəstək olan hər bir kəsə minnətdarlığımı bildirirəm. Yeni gələnlərimiz üçün təkrar-təkrar Aha, göstərmək bizim boynumuzun Gəl borcudur bura. təbii ki. Gəl Nasuha. Gəlirəm. Bir dənə üstün işıqlandırılması. Qəşəng, çox qəşəng dizayn Evin ediblər. koridoru. Evdə 20-25 manatlıq aboylar istifadə olunmuyub. 50-60 manatlıq aboylar istifadə olunubdur. Bəli. Kombisi radiator işlək, yerli laminat gördüyünüz kimi. Çox səliqəlidir da. İstəyirəm birinci xanımlarımızı nəzərə alaq. Rasim bəy, təşəkkür edirəm. Çox sağ olun. Gəlin bura. Koridorun bu başında bizim mətbəximiz mövcuddur. Gəlin bura xanımlar. Deməli, evimizin burada oturmağa yeri, televizor üstə. Bəli. Plus. Aysu xanım, zəhmət olmasa oradan oturub da çəkə bilərsiniz. Otur, otur, divan üstünə çıxım. Hə, olar. Nə olacaq ki? Aha, mən hər yerə çıxım. Sən boyun çatmırdan, bu hündürlüyü ancaq gələk divan üstünə. zaten. Elə balaca boyum da yoxdur. 1.61 boyum var. Baxın, üstünə qədər mənim boyum çatmır. Aha, görürsünüz şkafları var, dolabları. Aha. Hamısı как положено всегда надо. Buna deyirlər. Necədir? Qəşəng. Deməli, burada qoy mən həmişə nə edirəm? Dayan. Hə, gör xalqın evini partlada bilirsən. Dostlar, buna baxın. Ya Allah. Aha, Qazımız. bu qazımız. Gör, gör. Gör, görünür, hə. Bu məsələdə bizdə atalar məsələ var. Deyir, gör, gör, kör gör. Gör, gör. Şirin Aha. suyumuz. Şirin suyumuz, dövlət sayğaclı suyumuz. Plusdakı belə bax, şivan yerinə qədər hamısı yeri. Vitrinə qədər hər bir şey Gəlin qəşəngdir. bura. Mətbəxdən çıxdıqdan Saray bir dənə patlatmış çəkim ondan sonra verir. keçək. Bəli. Sanitar qovşağı moydadırına qədər. Aha. Baxın hələ bir dənə. Səliqəlidir. Səliqəli dəli fulldur. Aha. Baxın dostlar, moydadırına qədər. Sonra gəlin. Buralara da yataq otağı. Baxın. Əşyaları da göstərirəm ki, bilmiş Çəkilişdə yiyəm də, ona olasınız. görə. Belə də göstərirəm. Baxın, evimizin əşyaları, bax mebellərinə kimi göstərirəm. Yəni istəyən olsa 75 verib full belə götürə bilər. Yox, istəməyən olsa əşyalarını götürür 68 minə əşyasını. Yəni əşyalı fərqli qiymətdir, əşyasız fərqli Gəlin qiymətdir. biz alınaq. Ayşə xanım, bir dənə oradan belə. Hə, bir dənə də oradan belə. Bir dənə ki sən keç qabaqdan, mən bir dənə Ha, belə, bir dənə də elə baxacağam. Vəsə. Deməli dəyərli izləyicilərimiz, bir dənə belə, bir dənə də keçirəm o yana elə. Aha. Oldu. Bu evə pis adam söz deyə, deyər ki, bu ev pis deyil. İnandırım. Bunu qısqırdaram üstünüzə ha. Bax bunu qısqırdaram üstünüzə rəsmən. Canı əsnasında zəng etməyin, Parçalayar çox sizi. xahiş eləyirəm. Deməli dostlar, belə bir gözəl ev məncə də əldən qaçırtma, çılçırağına qədər hər şey yerində. Bəli. Dəmir rəşotkalarına qədər hər şey var, hər şey var. Gəlin bura. Ay bizim diqqəli balalarımız. Gəlin bura. Gözəl balalarımız. Necədir? Əla, çox qəşəng, çox Hələ bir səliqəli. buradan da götür. Hələ bir buradan da götür. Hələ hələ. Aha, bir Hələ, dənə də hələ. belə. Bir elə, bir belə. Bir belə, bir belə. İşıqların da var cürbəcürdür. Aha, göstərdi onu da. Super dostlar. Məncə bu fürsəti əldən qaçırmayaq. Təkrar edirəm. Əşyalı qiyməti 75-ə, əşyasız qiyməti 68-ə. Gəl al Allah xeyrini versin. Əlaqə nömrələri də səhifədə qeyd olunub. Sağ olun, var olun. Buyurun.